Ümid edirəm ki, bu dəfəki seçkilər Allahın köməkliyi ilə və iqtidarın da nəhayət o necə deyirlər, soyuq məzar daşı susqunluğunu buraxaraq növbəti parlament seçkilərinə, bələdiyyə və prezident seçkilərinə normal qanunla, normal siyasi münasibətlərlə getmək istəyi olacaq. Ümid edirəm ki, nəhayət iqtidar bu dəfə susqunluğuna son qoyub qanunla, siyasi münasibətlərlə seçki keçirmək istəyində olacaq. Bu sözləri Kanal 13-ün efirində çıxışı zaman Milli Hərəkatçılar Birliyinin rəhbərliyində təmsil olunan Qorxmaz İbrahimli söyləyib. Kifayət qədər insanlar var ki, Azərbaycanın müstəqilliyi uğrunda mübarizə aparıb. Azərbaycanın demokratikləşməsi üçün əlimizdən gələni etmişik deyə o əlavə edib. Mən hal-hazırda öz siyasi fəaliyyətimi Milli Hərəkatçılar Birliyinin yönetim kurulu üzvü olaraq davam etdirirəm. Siyasi fəaliyyətdən geri çəkilməmişəm. Mən siyasətdən getdiyimi elan eləməmişəm. Yəni siyasətdən əməkli olmamışam və nə hər hansı bir prezident seçkisində namizəd olaraq və yaxud da proporsional bir seçkidə bu və ya digər partiyanı təmsil edərək seçkidə məğlub olmamışam. Ötən seçkilərdə iştirak eləmişəm, proporsional olmayıb seçkilər bildiyiniz kimi, amma keçirilən seçkidə əgər hər hansı bir saxtakarlıq olmasaydı, mən millət vəkili seçiləcəkdim. Ümid edirəm ki, bu dəfəki seçkilər Allahın köməkliyi ilə və iqtidarın da nəhayət o necə deyirlər, soyuq məzar daşı susqunluğunu buraxaraq növbəti parlament seçkilərinə, bələdiyyə və prezident seçkilərinə normal qanunla, normal siyasi münasibətlərlə getmək istəyi olacaq. O zaman biz öz mövqeyimizi ortaya qoyacağıq. Mən Qorxmaz İbrahimli olaraq hər hansı bir siyasi partiyanı təmsil edəcəmsə və yaxud da hər hansı bir siyasi ideoloji məsələləri mərkəzi təmsil edəcəmsə, o zaman seçkidə iştirak edəcəm. Hal-hazırda mən özümü milli güclərin, milli ideologiyanın təmsilçilərindən biri hesab edirəm. Buradan geri çəkilməmişəm. Kifayət qədər mənim kimi insanlar var ki, Azərbaycanın müstəqilliyi uğrunda mübarizə aparıb, heç kimsənin qarşısında bizim necə deyərlər, göz kölgəliyimiz yox, millətimizin qarşısında hər zaman üzü ağ, alnı açıqıq. Azərbaycan dövlətinin inkişafı, demokratikləşməsi üçün əlimizdən gələni eləmişik və inanırıq ki, yaxın gələcəkdə başlanacaq siyasi, necə deyərlər, çəkişmələrdə, siyasi mübarizələrdə öz mövqeyimizi ortaya qoyaraq milli güclər, milli qüvvələr, necə deyərlər, çəkimizi Azərbaycan dövlətinə, Azərbaycan iqtidarına və ən əsası millətimizə göstərəcək və millətimizin etimadını doğrulacaq.